Hoş gördük değerli izleyiciler. Uzaktaki yaxınlar verilişinə baxırsınız. Bugünkü qonağımız Nigeriyada fəaliyyət göstərən Azərbaycan Dostları Təşkilatının rəhbəri Billurə Bayramovadır. Billurə xanım, xoş gördük, necəsiniz? Salam, xoş gördük Siyavuş bəy, siz necəsiniz? Təşəkkür edirəm. Billurə xanım, hazırda Nigeriyada bu koronavirusla bağlı vəziyyət nə yerdədir və dövlət hansı işləri görür? Hazırda koronavirusla bağlı Nigeriyada vəziyyət, yəni dünyanın hər bir yerində olduğu kimi, burada da eyni plan üzərində keçib gedir. Və Nigeriyada, düzdür, bugün bizim 41.804 yoluxma halı qeydə alınıb bugünə qədər. 868 nəfər həyatını itirib yoluxan insanların və ümumilikdə isə 272.000 ondan biraz çox ola bilər test edilib. Yəni bu statistikaya baxanda 200 milyondan çox əhalisi olan bir ölkə üçün testlərin sayı təbii çox azdır. Amma buna baxmayaraq ölkədə karantin yəni rejimi martdan başlayaraq may ayının ortasına qədər davam etdi. Bu tam ciddi bir karantin rejimi oldu. Hər birimiz evdən işləyirdi. Ümumiyyətlə martın ortasından, yəni 15-dən bugünkü tarixə qədər bütün məktəblər, bütün restoranlar, kafelər hələ də bağlıdır Nigeriyada. Yəni demək olar ki, sosial, ictimai həyat hələ də ki, öz axarına, öz normal qaydasını almayıb. Və bugün buna baxmayaraq, şirkətlərin də artıq, belə desək, bu pandemiya dövründə şirkətin özünün idarə edilməsində dəyişikliklər baş verdi və şirkətlərin özlərinin daxili prinsipinə əsasən də, yəni mən hal-hazırda ofisdəyəm, amma buna baxmayaraq hər gün biz ofisə gəlmirik və yalnız ehtiyac olduğu halda ofisə gəlirik. Ofisdə olduğumuz zaman biz məsafəni qoruyuruq, maskadan istifadə edirik və əllər tez-tez yuyulur və yaxud spirtdən istifadə edilir. Və supermarketlər açıqdır, apteklər açıqdır. Bunlar da xüsusi, yəni müəyyən bir saat çərçivəsində açıqdır və supermarketlərə də, ümumiyyətlə, apteklərə də giriş zamanı məsafələr qorunub və həmin yaşa yerlərinin məsafəsindən asılı olaraq insanlar içəri, yəni 5 nəfər, 10 nəfər halında daxil olur və təbii temperatur yoxlanılır. Və bir də maska. Maska olmasa, ümumiyyətlə, içəri daxil olmaq mümkün deyil. Və bir də ki, keçən həftə Nigeriya hökuməti çox ciddi bir qərar qəbul etdi. Çünki siz bilirsiniz ki, Nigeriya inkişaf etməkdə olan ölkədir. Baxmayaraq ki, Afrikada mənim yaşadığım Lagos şəhəri iqtisadi baxımdan çox tez sürətlə inkişaf edən bir şəhərdir. Çünki 25 milyondan çox bir əhalisi var Lagosun və insanların çox faizi, demək olar əhalinin çox faizi günəmuz işləyirlər və bu da təbii o insanların həyat tərzinə, yəni karantinin, ümumiyyətlə onların iş yerlərinin açıq olmaması, yəni daha çox küçə satışları ilə məşğuldurlar. Küçədə yemək satışı, küçədə ümumiyyətlə biznes, bu kimi bizneslər daha çox burada yayılıb. Ona görə də insanlarda həm aqressiyanı yaratmamaqdan ötürü, həm insanların motivasiyasını, yüksək ruhunu yüksək saxlamaqdan ötürü dövlət tərəfindən onlara icazə verilir. Günün, demək, həftənin 3 günü, belə desək, bunlar öz satışlarını həyata keçirə bilərlər. Amma çox maraqlı bir faktları mən görürəm buradakı. Küçədə təsəvvür edin, hər hansı insan əgər yemək bişirirsə və ya nəsə bir şey satırsa, onların yanında krant, balaca krant qoyulub, sudur, sabundur və onlar mütləq öz yeməklərini aldıqları zaman əllər yuyulur və ondan sonra həmin boşqaba və müxtəlif şeylərə, paltarlara toxunurlar. Və bunu həqiqətən də görürəm mən burada, çox maraqlı bir faktdır. Amma bunu da deyə bilərəm sizə ki, avtobuslarda, yəni burada metro yoxdur,
Avtobuslarda insanlar çok sık şekilde olurlar. Yani bir avtobus eğer 20 nefer içindirse orada bazen 40-50 nefer olabilir avtobusun içinde. Ve buna polis çok ciddi nezaret edilir. Yani avtobuslarda artık mesafeler var. İnsanlar eğer 10 neferli avtobusa 5 nefer otururlar. Ve bu ciddiliğden beri de geçen hafta hükümetin kararı oldu. Maska takmak mecburiyeti. Yani eğer insanlar maska takmasalar, o zaman onlar 20 bin naira bunların pul vahidiyle cərimə ödemeli ve bu cərimeni ödemedikleri halda ise, yani cərimə həmin dəqiqə ödənilməlidir, ödemediği halda 6 aya kadar bunları həbs cəzası gözləyir ve bu formada da insanları kontrol altında saxlayabilirler. Çünkü siz bilirsiniz ki Nigeriya'da bu yayılma hallarına, yani bunların karşısı alınmasa, həqiqətən də bu insanlar üçün çox təhlükəli və dövlətin, ümumiyyətlə ölkənin iqtisadiyyatı üçün də çox təhlükəli bir nəticəsi ola bilər. Və beynəlxalq uçuşlar hələ də ki bağlıdır. Müxtəlif ölkələr, yəni hər bir ölkənin, baxmayaraq ki bunların diplomatik korpusları çalışdılar, Nigeriyanın dövləti ilə, hökuməti ilə əlaqə yəni yaratsınlar, kontrakt və izin alsınlar charter reyslərin həyata keçirilməsi. Amma bu baş vermədi. Yalnız müəyyən ölkələr bunu əldə edə bildi və bunlardan biri də Türk Hava Yollarıdır, biri də Fransa Hava Yollarıdır. Bunlar öz vətəndaşlarını ölkədən çıxarmaq üçün, yəni öz ölkələrinə qaytarmaq üçün charter reyslər təşkil edirlər. Amma bunlar da limitli şəkildə, yəni hər həftə deyil, ola bilsin hər 10 gündən, yəni hökumətin qərarına əsasən həyata keçirilir. Amma ölkəyə dönüş isə oktyabr ayına qədər hələ də ki sual altındadır. Yəni ölkədən çıxan insanlar, ailələr deyək, onların ölkəyə dönüşü sual altındadır. Və müəyyən şirkətlər var, Total kimi şirkətlər məsələ, biri şirkətlər var ki, onlarda ümumiyyətlə belə bir qərar qəbul edildi şirkət daxilindəki. Ailələr 2021-ci ilin sentyabrına qədər Nigeriyaya qayıtmayacaq. Yəni bu riski öz üzərlərini götürmürlər. Çünki hansı formada dəyişilməsi, ümumiyyətlə ikinci dalğanın gəlməsi yəni ola bilər. Ona görə də hökumət olaraq da qara açmırlar. Yəni bu risklər var. Siz bilirsiniz Avropada bugün müəyyən ölkələr artıq demək olar normal həyata artıq geri dönüblər. Amma bu gözlənilir ki Avropanın özündə də artıq ikinci dalğa yəni gəlmək üzrədir virusla bağlı. Və Nigeriyada bunun qarşısını almaq üçün bu kimi tədbirlər hələ də ki davam edir. Baxmayaraq ki, karantin rejimi yumuşaldılıb, amma yəni heç bir restoran, kafe, ümumiyyətlə ticarət mərkəzləri açıq olmadıqları üçün də insanlar yalnız öz evində və iş yerlərində də limitli olaraq, limitli saatlarla və məsafə ilə təbii. Ümumiyyətlə, yas mərasimləridir, toy mərasimləridir, bunlar qadağandır keçirilməsi. 20 nəfərdən çox insanın toplaşması Nigeriyada qadağandır. Ona görə də bu tədbirlər olduğu zaman yas və toy mərasimləri yalnız 20 nəfər ailə üzvləri arasında keçirilir. Yəni bu qədər deyə bilərdim pandemiya ilə bağlı, hələ ki vəziyyət belədir bu formada. Bilura xanım, geniş məlumat üçün təşəkkür edirəm. Bəs Nigeriyadan Azərbaycanın bu virusla apardığı mübarizə necə görsənir? Nigeriyadan, yəni biz uzaqdan baxanda daha onu mən deyə bilərdim ki, bəzən insanlar deyirlər ki, uzaqdan baxanda hər şey bizə çox asan görünür. Amma biz uzaqdan baxanda hər şeyi daha gözəl müşahidə edə bilirik, bunu da deyə bilərdim. Və mən həm Fransada, həm çünki mənim həyat yoldaşım fransızdır, ona görə də mən Fransanın da xəbərlərini, Fransada baş verən ümumiyyətlə, yəni ailə üzvləri və dostlarla əlaqə saxlayırıq. Orada bilirik ölkə daxilində necədir və Nigeriyada yaşadığım üçün Nigeriyada bilirəm vəziyyət necədir, hansı formadadır. Və Azərbaycana da baxdıqda mən həqiqətən də fərqli bir yanaşma gördüm insanlar tərəfindən. Çünki ölkədə düzdür, dövlət tərəfindən qaydalar var, qanunlar var, amma insanların
bu qaydalara, qanunlara əməl etməsi görürəm çox çətindir və insanlar qəbul etmək istəmirlər ümumiyyətlə, amma həqiqətən də bu virusun belə desək varlığına inanmaq lazımdır. Yəni müəyyən media üzərindən də, müəyyən insanlar üzərində də, yəni şəxsi insanlar üzərindən də, Facebookdan, ümumiyyətlə sosial media üzərində xəbərlər yayılır. Doğru, düzgün olmayan məlumatlar yayılır. Və çox əfsuslar olsun ki, bizim insanlarımız da, azərbaycanlılar da bu kimi mənbələrə inanırlar. Və o mənbələrə, yəni dövlətin dediyi qərarlara deyil, həmin mənbələrə əsaslanaraq hərəkət edirlər. Amma mən sizə deyə bilərdim ki, Siyavuş bəy, bu kimi hallarda, yəni pandemiya, bu fors major bir haldır, bu baş verir. Yəni bundan dünya, belə desək, sığortalanmayıb. Bu həmişə olub və bu gün də var və bu yenə də olacaq. Bəlkə ola bilsin 2 ildən sonra yenə belə bir şey olacaq. Mən deyə bilərdim ki, bu uzun zaman olmadığı üçün ümumiyyətlə dövlətlərin özü də, siz özünüz də gördünüz ki, ən bizim inandığımız, yəni səhiyyəsi inkişaf etmiş dövlətlərin belə özləri də, belə desək, özlərini itirdilər bu pandemiya zamanı. Və bunlara zaman lazım idi, 2 ay, 3 ay ümumiyyətlə anlasınlar hansı formada hərəkət etmək lazımdır bu kimi. Və Azərbaycanda bunu insanlar dərk etməlidir ki, belə bir halda insanlar dövlət ilə bərabər çalışmalıdır. Yəni bu tək dövlətin işidir demək olmaz, həm də bizim öz məsuliyyətimizdir. Çünki əgər məndən tələb olunursa evdə oturmaq, əgər məndən tələb olunursa ümumiyyətlə gigiyenik həyatıma daha da onu mükəmməlləşdirmək. Əgər məndən tələb olunursa, müəyyən bir müddət dostlarımdan, ümumiyyətlə yəni bugünə qədər yaşadığım həyatdan bir balaca uzaqlaşmaq, bunu biz etməliyik. Yəni hər halda burada bir səbəb var, bir əsas var ki, deyirlər. Yəni bugün siz özünüz də gördünüz, iqtisadçılar çox yaxşı deyə bilər bunu. Ki hətta dünya iqtisadçıları bugün və bugünün və bir neçə məsələ bu pandemiyanın COVID-19-un vurduğu ziyanları ümumiyyətlə hesablamaqda çətinlik çəkirlər. Yəni bu ilk dəfədir ümumiyyətlə dünyada belə bir şey baş verir ki, iqtisadçılar özləri belə bunu hesablaya bilmirlər. Yəni bu ziyan nə dərəcədə dəyəcək hər bir dövlətə və dünya iqtisadiyyatına. Ona görə də mən Azərbaycanlılardan, öz dostlarımdan, ailəmdən, bacı qardaşlarımdan buradan səslənirəm ki, əməl etsinlər və eqoist olmasınlar. Mən bunu yenə də deyirəm, düzdür bu eqoist sözünü işlədən bəzi insanlar sosial mediada ümumiyyətlə insanlar tərəfindən yaxşı qarşılanmadı. Amma bunu düşünməliyik ki, bugün biz özümüz haqqında düşünməməliyik. Və mən düşünməliyəm ki, mən bəli sağlam ola bilərəm, mən gənc ola bilərəm, bu virusdan mən buna yoluxsam da yaşaya bilərəm. Amma ola bilsin mən bunu simptomları mən göstərməyə bilərəm bu virusun daşıyıcısı olaraq. Amma mən bunu getdiyim supermarketdə, getdiyim shopping mallarda, ümumiyyətlə çıxdığım yerdə, metroda, avtobusda və ya ailəmdə olan xəstə anama, xəstə atama, yaşlı insanlara bunu keçirdə bilərəm. Yəni burada özümüzü yox, digərlərini artıq düşünməliyik. Əslində bu virus bizə çox şey öyrətdi ki, biz başqalarını sevməliyik. Yəni çox asan, ümumiyyətlə həyatda özümüzü düşünüb, özümüz üçün yaşamaq. Amma digərlərinə onlarla məsafə saxlamaq, həyat tərzini ümumiyyətlə dəyişmək, əgər metroya, ümumiyyətlə evdən çıxmağa ehtiyac yoxdursa həqiqətən çıxmasınlar. İnsanlar əgər özlərini, yəni belə bir şey də mən müşahidə etdim Azərbaycanda ümumiyyətlə ki, insanlar bir balaca simptom da hiss etdilərsə, mütləq xəstəxanaya, yəni bir qorxu var idi, bir panika var insanlarda getməyi düşünürlər. Amma ki, bu yanlış bir şeydir, yəni. Sən xəstəxanaya da gedə bilərsən, xəstəxanada olan ağır xəstələrdən, virusa tutulmuş ağır xəstələrdən onlardan sənə daha keçə bilər bir virus. Ona görə də bu kimi şeyləri düşünmək lazımdır və dövlətin qoyduğu qərarlara uyğun hərəkət etmək lazımdır. Yəni, heç bir dövlət bugün istəməz ki, onun iqtisadiyyatı məhv olsun. Heç bir insan, ümumiyyətlə dövlətlərin başçıları, yəni Fransa, Amerikanı çıxmaq şərtilə deyə bilərəm, digər Avropa ölkələrinin
çıxmaq onların dövlət başçıları çox düşünürdü. Yəni ki, bunlar düşünürdülər. Ya insanları biz onları sağaltmalıyıq, onları yaşatmalıyıq, ya iqtisadiyyatı. Yəni təsəvvür edin, bu seçim hansı dərəcədə? Məsələn, əgər iqtisadiyyatı seçərlərsə, o zaman insanların həyatını, çox insanlar həyatını itirə bilər virusdan. Amma bunlar ilk etapda olaraq insanların həyatını yəni seçdilər, insanları yaşatmaq istədilər. Ona görə də yalnız və yalnız dövlətin qoyduğu qanunlara, qaydalara əməl etməyi mən çağırıram, səsləyirəm bütün vətəndaşlarımızı. Təşəkkür edirəm. Bilora xanım, bilirsiniz ki, bir neçə həftə öncə Azərbaycan-Ermənistan dövlət sərhəddində Ermənistan tərəfindən təxribat törədildi. Bu təxribat haqqında Nigeriyada hansı məlumatlar var? Ümumiyyətlə, Nigeriya ictimaiyyəti məlumatlıdırmı bu hadisə ilə bağlı? Bəli, Siyavuş bəy, 12 iyuldan həqiqətən də bu təxribat bizim hər birimizin, yəni hər bir Azərbaycanlının ürəyini ağrıtdı. Və bugünə qədər də, yəni mən çox qruplardayam, sosial mediada ümumiyyətlə və Azərbaycanlıların fərq etməz, harada yaşamağından asılı olmayaraq birlikdə hərəkət etməyinin şahidi oldum. Əslində bu sevindirici bir haldır, çünki artıq həqiqətən də 10 il, 20 il öncəyə baxdıqda biz görürük ki, artıq bizim Azərbaycanlılar, bizim Azərbaycan diasporası öncədə, yəni neçə illər öncə olduqları kimi deyil. Bugün artıq biz bir nöqtəyə vurmağı bacarırıq hər birimiz. Kimliyimizdən asılı olmayaraq, hansı partiyanın üzvü və hansı dinə ümumiyyətlə inanmağımızdan, hansı vəzifədə, hansı işdə işləməyimizdən, hansı ölkədə yaşamağımızdan asılı olmayaraq bir nöqtəyə vura bilirik. Mən özüm də Nigeriyada ümumiyyətlə Azərbaycanlılar çox azdır. Siyavuş bəy, biz çox az burada ola bilsin 10 nəfər, yəni mənim öz şəxsi statistikama əsasən bu rəqəmi deyə bilirəm. Çünki bizim burada konsulluğumuz və səfirliyimiz yoxdur. Və mənim yaratdığım, təsis etdiyim Azərbaycanın dostları təşkilatı var. Bir də Küzün Şebilura var, bir asosiasiya. Və bunun üzərindən mən Azərbaycanın bu ölkədə təbliğatını aparıram neçə illərdir. Və mənim də yalnız çalışdığım insanlar, daha çox sıx çalışdığım insanlar yerli mediyadır. Və mən yerli mediyada bəli məqalə dərc edildi bunun haqqında. Amma biz öz fikrimizi yəni mitinglərlə keçirdə, mitinglərlə deyə bilmərik bura. Çünki hal-hazırda pandemiya ilə bağlı ümumiyyətlə yəni küçələrə çıxmaq bunlar qadağandır. Ona görə də media üzərindən Diplomatic Watch burada deyilən bir web səhifəsi və qəzet var. Orada dərc edildi baş verən hadisələrlə bağlı. Mən özüm də öz sosial mediamda, sosial media üzərindən xəbərləri paylaşdım və təbii WhatsApp üzərindən yerli insanlara və burada yaşayan xarici vətəndaşlara Azərbaycanda baş verən hadisələri çatdırdım. Amma buna baxmayaraq, media müharibəsində çox fəalam. Yəni, ermənilərin, səfirlərinin, ümumiyyətlə Zoom üzərindən, digər təşkilatların səhifələri üzərindən canlı çıxışlarını və onların postlarını izləyirəm. Burada çox aktivəm. Yəni, onlara faktlarla biz cavablarımızı verə bilirik. Təbii, bu yəni tək bir, burada necə deyim, Azərbaycanlıları cəlb edir və tək yəni burada yox, digər ölkələrdə olan Azərbaycanlılarla birlikdə. Amma bunu da qeyd edə bilərdim ki, ümumiyyətlə Nigeriya bizim üçün uzaq görünə bilər, amma nəinki Nigeriya, Afrikanın, Qara Afrikanın dəniz sahillərində olan ölkələrdə erməni əsilli livanlıların sayı çoxdur. Və burada ümumiyyətlə bizneslər, demək ki, onlar onların əlindədir, yəni otel biznesidir, restoran biznesidir, supermarket biznesidir və digər şirkətlər, yəni texnologiya sahəsində, ümumiyyətlə TV sahəsində, bunların media sahəsinin özündə də məsələ çox məşhur bunların qəzetləri var. Onların hamısının arxasında bu insanlar durur, yəni erməni mənşəli və bu çox asan deyil ümumiyyətlə, çünki mən bunu özüm də gördüm.
insanlar bizim mədəniyyətimizlə bağlı mən konsertlər təşkil edəndə həmin xəbərləri, həmin intervyuları çox asanlıqla dərc edə bilirlər. Amma mən bunlarla danışanda bu baş verən hadisələrin işıqlandırılması ilə bağlı onlar çətinlik çəkirdilər. Yəni hə və ya yox deməyə çətinlik çəkirdilər. Və bu da təbii onunla bağlıdır ki, bunların başında duran, yəni həmin media qurumu sırf erməni əsilli, məsələn, livanlılara aiddir, onların biznesidir. Və bu da başa düşüləndir. Amma buna baxmayaraq, yəni mən davam edirəm sakit halda, çalışıram və buna zaman lazımdır. Və mən buradan da həqiqətən səslənirəm ki, bu baş verənlər bir daha bunu sübut etdi ki, bizim yəni qonşumuz ermənilər heç zaman bu siyasətlərindən əl çəkməyəcəklər. Yəni bunu davam edəcəklər. Əsrlər bundan öncə davam ediblər, 30 il bundan öncə davam ediblər, bu gün davam edirlər və bu formada davam etsə bunlar yenidən bunu edəcəklər. Ona görə də biz artıq birləşib həqiqətən də bu torpaqlarımızı geri almalıdır, torpaqlar geri qayıtmalıdır. Mən özüm Qarabağlı deyiləm, mən İsmailidanam, Lahıc qəsəbəsindən. Və amma sizə bunu deyə bilərdim ki, mən torpaqlarımın bir qarışını vermək istəməzdim. Yəni, mən bu torpaqların xaricdə belə yaşasam da, çünki mən öz uşaqlarıma bütün Azərbaycan xəritəsini göstərmək istəyirəm. Və mən istərdim ki, mən Azərbaycana gəldiyim zaman həmin torpaqlara, Qarabağa biz qayıdaq. Nəinki biz itirib bugün məsələ Tovuzu ala bilərdilər. Və bu sabah digər və gəlib Bakıya qədər çıxa bilərdi. Bunun üçün də bizim torpaqlarımız mütləq geri qayıtmalıdır. Lazım olarsa biz də buradan səfərbər olarıq və Azərbaycana dönməyə, bizim əskərlərlə birlikdə vuruşmağa həqiqətən də bunu səmimi olaraq deyirəm. Mən şəxsən bir Azərbaycanlı olaraq, qadın olmağımdan asılı olmayaraq hazıram. Bilnur xanım, təşəkkür edirəm. Uzun illərdə sizin fəaliyyəti izləyirəm. Özünüz də dediyiniz kimi böyük, nəhəng 200 milyonluq bir ölkədə. Hətta mənə elə gəlirdi ki, bugünə qədər Nigeriyada yeganə Azərbaycanlı sizsiz. Amma siz dediniz ki, onların sayı bir 10 nəfərə yaxındır. Azərbaycan adına, dövlətimiz adına çox böyük işlər görürsünüz. Fəaliyyətinizdə bir daha uğurlar arzuluyuram və minnətdaram ki, qonağımız oldunuz. Təşəkkür edirəm Siyavuş bəy, təşəkkür edirəm sizə, ümumiyyətlə media işçilərinə. Çünki bizi tək qoymursunuz, həqiqətən də bəzən elə vaxt olur ki, mən Azərbaycan dilində ümumiyyətlə günlərlə danışmıram. Amma sizlər bizimlə əlaqə saxladığınız zaman, yəni bu bağları itirməyə qoymursunuz. Düzdür, biz məşhur olmaq fikrində deyilik media vasitəsilə, amma həqiqətən də buradan elə bilin bizim ürəyimizdə toplanan sözlərimiz ki var, onu çatdıra bilmirik və siz bizə bu şəraiti yaradırsınız. Biz buradan bütün Azərbaycanla, 10 milyon insanla danışırıq. Mən bunu bu formada hiss eləyirəm. Yəni, bugün bax, bizim vaxtımız 20 dəqiqə. Əgər bir yerdə keçiririksə bu vaxtı, demək ki, mən özümü Azərbaycanda hiss edirəm. Və sizə mən təşəkkür eləyirəm. Və bir neçə gün bundan öncə də mətbuat günümüz idi Azərbaycanın və təbrik edirəm hər birinizi və uğurlar fəaliyyətinizdə arzu edirəm. Çox sağ olun, biz təşəkkür edirik. Belə dəyərli izləyicilər, daha bir uzaqdakı yaxınımızla həm söhbət olduq. Xatırladım ki, qonağımız Nigeriyada fəaliyyət göstərən Azərbaycan Dostları Təşkilatının rəhbəri Billurə Bayramova idi.